Herkesi. Fotonu görürsüz. En çok bu dakika TV'den buldum. Bu oğlanın adını havlandırırlar. Bu oğlanın özünü havlandırırlar. Stüdyoda o baştan bu başa, sağdan sola, soldan sağa kaçırdılar. Ne bileyim, istenilen formada danışırlar, davranırlar. Bu oğlana kızlar getirirler, kadınlar getirirler. Yok ondan aile kur, yok bundan aile kur, yok ona üzük al, yok buna çiçek al, yok onun ne bileyim. Bu ne ya Türkler demiş ki. Bunu hürmetle aparcılar. Sizi hansısa bir verilişe aparsalar, dəvət etseler, məhz bu genç oğlanla davrandığınız kimi sizinle davransalar hoşunuza gələr, hemen stüdyanı tərk edersiniz. Bilirsiniz, biz bəzən elə o aparcılar da hər birimiz özümüzü bilirsiniz nə sayırıq? Biz Newtonuq, biz Arximedik, biz bilirsiniz nəyi? Biz hər şeyi bacarıq. Bizim ağlımız hamından yüksəkdə dayanır. Biz çox ağıllıyıq. Biz çox gözəl düşünməyi bacarırıq. Belə düşünürük. Amma qarşımızdakına dəyər vermirik. Qiymət qoymuruq. Yadımızda saxlayaq ki, insanı dəli edən biz özümüzük. Ona dəli adını qoyan da biz özümüzük. Əgər insan biraz sadəlövdür, insan biraz sadədir, insan biraz səmimidir, ona dəli kimi baxacaqmı? Baxaq. Onunla dəli kimi davranaq, onu ələ salaq, onu nə bilim aşağılayaq, yaraşar bizə. Hə, hörmətli aparıcılar. Azından özünüzə baxın. Siz elə düşünürsünüz ki, siz o qədər ağıllısınız ki, qarşınızdakı, bir də düşünürəm ki, bu gənclərin ata, anası, valideynləri bu uşaq ana bətnində olarkən gəlib məhz bu ağıllı aparıcılarla kağız üzərində müqavilə bağlayıb ki, mənim oğlum dünyaya gəlsin, böyüsün, ələ salmaq üçün, nə bilim onu aşağılamaq üçün sənə verəcəm, verilişdə istifadə edərsən. O Azərbaycan kişisidir. Bəxtiyarın özünü deyirəm. Bəxtiyar normal danışmağı bacarır, normal hərəkət etməyi bacarır. Niyə görə biz onu bilmirəm o davranmaq o nədir? İnsan dəlinlə, ruhu xəstənlə necə davranırsa, bu bəxtiyarla mən baxıram ki, elə davranılır. Başqa cür deyil. Yadınızda saxlayın, Azərbaycan kişisidir. Azərbaycan kişisidir. Azərbaycan kişisinə elə davranmaq olmaz. Hörmətli aparıcılar. Hər qonağa hörmət qoymaq lazımdır. Məndən bu qədər Sara Səfradan. Azından Azərbaycan kişisidir.